Salam dostlar, bir müddətlik fasilədən sonra Fox Pop rubrikasına fərqli formatda davam edirik. Artıq ənənəvi mövzularımızla bağlı suallarımıza cavabları küçələrdə axtaracağıq. Birazdan yenilənmiş Fox Pop'un ilk sualını diqqətinizə çatdıracağım. Ancaq əvvəlcə Patreon'da bizə dəstək olan dostlarımıza təşəkkürümü bildirmək istəyirəm. Məhz onların dəstəyinin hesabına biz fərqli formatlarda videolar hazırlaya bilirik. Siz də layihəmizə maddi dəstək olmaq və peşəkar komanda yaratmaq istiqamətində fəaliyyətimizə töhfə vermək istəyirsinizsə, Patreon səhifəmizə qoşulun. Patreon səhifəmizin linkini videonun aşağısında təqdim etmişik. 19-cu əsrin sonları və 20-ci əsrin əvvəllərində ermənilərlə azərbaycanlılar arasında qanlı qarşıdurmalar yaşanmışdı. Bununla belə iki xalq Sovet imperiyasının tərkibində mehriban qonşuluq əlaqələri yaratmağı bacarmışdılar. Doğrudur, bu iki xalqın bir ittifakın tərkibində birləşməsinin nəticəsi idi. Hər halda iki xalq arasında müəyyən münasibət var idi. Son 30 ildə isə azərbaycanlılarla ermənilər arasında iki qanlı müharibə olub. Bəs bu müharibələrdən sonra iki xalq arasında münasibətlərin qaydasına düşməsi üçün nələr etmək lazımdır? Düşmənçiliyi kim başlayıbsa, o da düşmənçiliyə son qoymalıdır. Düşmənçiliyi başlayanda Ermənistandır, ermənilərdir və ona ağıl öyrədənlərdir dırnaq arasında. Əgər onlar bu iddialarından geri çəkilsələr, fikirləşsələr ki, biz qonşu xalqlarla, qonşu dövlətlərlə normal münasibət içində yaşamalıyıq, onda bu düşmənçilik başa çata bilər. O ki, qaldı azərbaycanlıların üzərinə düşən iş, biz burada əslində ziyan çəkən tərəfiyik. Ən böyük zərbəni azərbaycanlılar alıb, azərbaycanlıların hər birinin bu və ya digər formada erməni işğalindən, həmin o ermənilərin iddialarından irəli gələn qanlı aktları ilə bağlı bir yarası var. O yaranında ancaq bizim torpaqlarımızın işğaldan azad olunması sağalda bilərdi. Mən fikirləşirəm ki, artıq torpaqlarımız işğaldan azad olunduğuna görə Azərbaycan xalqı özündə erməniləri bağışlamağa güc tapa biləcək. Amma bircə şərtlə ki, ermənilərdə o həmin, dediyim kimi, mənfi ideologiyadan, başqa xalqlara qarşı, dövlətlərə qarşı ərazi iddialarından əl çəksinlər. Heç vaxt, yəni, mən inanmıram ki, Azərbaycanla Ermənistan arasında, yəni, iki xalq arasında elə bir ki, yəni, bir kimi, bir dost kimi, nəsə bir kimi belə bir şey ola bilməz. Çünki sabah bürsün Ermənistanlar, məsələn, Azərbaycan vətəndaşının qəbulən Xocalıda bir erməni deyək, bir dənə də məsələn Azərbaycan vətəndaşı deyək. Bu insan iki qonşudur deyək məsəl üçün. Azərbaycan vətəndaşı heç bax onunla barışa bilməz. Bu xalqın iki yerdə yaşamaq, bir yerdə yaşamağı bizim arzumuzdur. Arzuluyuruq belə olsun. İndi biz Azərbaycan xalqı kimi Ermənistanla yaşamaq istəyirik, ancaq onlar sülhə gəlmirlər. Həmişə bizlə pis münasibətdə olublar. İndi bizim də dövlətimiz əlindən gələni eləyir. Bəlkə gələcəkdə yenə də bir sülh gələlər, bərabər surətdə yaşayarıq. O, bu sualı onlara vermək lazımdır ki, siz niyə istəmirsiniz ki, bu Azərbaycanda şad-şalayın yaşayasınız? Eviniz də var idi, burada ali təhsili olan da var idi, respublika artisti olan da var idi, dövlət işində işləyən də var idi. Sizə kim meşat eləyirdi? Niyə əqidəniz döndü sizin? Gəlin yenə bir şey yaşayaq da, gedək, gələk, dost olaq, qan axıtmaq, müharibə eləmək kimi nə ilə lazımdır ki? Birinci, hər iki xalq başa düşməlidir ki, bunların heç birisi buradan köçən deyillər. Və dünyada da götürəndə bütün müharibələr, məsələn 100 illik müharibələr olub, 7 illik müharibələr olub, 41-45 müharibəsi olub. Bunların hamısı axırı sülhlə qutarıb və orada yaşayan xalqlar başa düşüblər ki, bu sülh şəraitində yaşamaqdan gözəli və düzgünü yoxdur. Və mənə də elə gəlir ki, bu hər iki xalq, yəni bu bizim tərəfdən deyilir bu. İndi deyirsiniz, ara sıra məsələn onlardan da bu sözləri deyən adamlara rast gəlinir də, ermənilər tərəfindən də. Amma bu bir neçə nəfərin başa düşülməyi ilə düzələn şey deyil. Bunu gərək tamamilə xalq başa düşsün və ən çox da hakimiyyətin başında olanlar başa düşsünlər. Və onlar başa düşsələr, onlar hər şey düzələcək.
Mənə elə gəlir ki, onsuz da yəni mümkündür. Çünki zaman əslinə qalanda çox şeyləri unutdurur. Düzdür, təbii ki, yəni bu tarixi yaddaşımızdan silməyəcək də, müharibədir, yaşadıqlarımızdır. Fikirləşirəm ki, gənclər arasında get-gedə bir tolerantlıq artmaqdadır. Yəni, bunu da fikirləşirəm və bu baxımdan deyirəm ki, istər-istəməz, hər şey qaydasına düşəcək də zamanla. Ola bilər çox zaman alsın, bir 20 il, 30 il keçsin. Amma zamanla qaydasına düşəcək və qonşuluq münasibətləri yaranacaq. Məncə bu alınan bir söhbət olmaz. Yəni, hər halda onlar bizə qarşı çox laf əvvəllərdən də neçə əsr bundan qabaqda bəzi təxribatlar törədiblər. Nə istər soyqırım olsun, istər Xocalı faciəsi. Yəni, inanmıram ki, bundan sonra da bizim xalqımız onları bağışlayar. Yəni, mən öz mövqeyimi deyirəm, mən şəxsən bağışlamaram onları. İlk öncə olaraq onlar anlamalıdırlar ki, Qarabağ tarixi Azərbaycan torpağıdır və bu belə də olaraq qalacaq. Vətəndaşlarımız yenə Qərbi Azərbaycana qayıtmalıdırlar, torpaqlarına getməlidirlər. Bizim öz ərazimizdə yaşayan ermənilər də bizim Azərbaycan qanunlarını, onların şərtlərini əməl etsələr, məncə olar. Baxmayaraq ki, onlar bizim çoxlu ailələrimizi göz yaşlı qoyublar, şəhid analarımız var. Yenə də amma alına bilər. Belə dostlar, Fox Pop xalqın səsi deməkdir və mən bu rubrikadan olan videolarda mövzulara öz münasibətimi bildirmirəm. Seriyamız isə davam edəcək. Kanala abunə olun və növbəti Fox Pop-u izləməyi unutmayın.